Videonu izleyen herkesten videonu beğenip paylaşmağı xahiş edirik. Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan. Artıq biz 2020-ci ilin Noruz bayramına yaxınlaşırıq. İki çərşənbələrimizi yola verdik. Cəmi Azərbaycan xalqını qarşıdan gələn Noruz bayramımız münasibəti ilə təbrik edirəm. Oyun olsun ki, Azərbaycan xalqı. 2021-ci ilin Noruz bayramı azad demokratiyada çiçəklənmiş Azərbaycanda öz arzularımız yerinə yetişsin və elə qarşılayaq. Bu qanıçən rejimdən qurtulaq. Deməli, mən keçən dəfə çıxışlarımda demişdim ki, mən bəzi bir çox nazir və məmurların maskasını cıracam faktla. Mənim bugünkü 7-8 dəqiqəlik çıxışım. Hamı bilir ki, 2015-ci ildə Azərbaycanın prezidenti İlham Əliyev bu Salyanovski yerləşən ünvanda Şıxlıdan Vatandaş qəsəbəsinin aşağısında çox bahalı ərazidə yox bir 50 dənə 50-yə yaxın kupsalı villaları təmiz söktürdü və cəmaatın əmlak komitəsindən aldığı kupsaları ləğv etdirdi. Gözəl. Bir həmin o prezidentə sual vermək lazımdır ki, hörmətli prezident, oğurluq almayıb cəmaat bu torpağı. Cəmaat natural qaydada, cəmaat gedib əmlak komitəsindən kupsa alıb, torpaq alıb. Torpağı da özəlləşən kupsalardır. Gəldiniz, qoydunuz elə Hacbala Bakının, Azərbaycanın PR dişası, Hacbala Abutalıbov, Hacı Bobik. Gəldi musika ilə cəmaatın villalarını söküldü qoydu yerə. Bəs bunların kompensasiyasını kim verəcək? Əlbəttə ki, cəmaatın pulu İlham Əliyev, sizə aidiyyəti yoxdur. Bu bir yana. Deməli, həmin vaxtlar oranı satırdı Hüseynov Tarlan Kərimoğlu. Mən vaxta ayrıca danışacağım, o 200 milyon söhbəti ki, hansı ki 10 milyonda şəxsən mən iştirak eləmişəm və pul mənim əlimdən keçir. Mən ondan ayrıca video, rolik kimi çəkib paylaşacağım. Bütün cəmaata bu torpaqları Hüseynov Tarlan satmışdı. Sotu 10 minə də olan var idi, sotu 20 minə də olan var idi, sotu 15 minə olan da vardı. Bunlar heç bir yana. Mənim bugünkü çıxışımın əsas səbəbi Bakı şəhər prokuroru və oranın mühüm işlər müstəntiqi Vaqif Süleymanov hal-hazırda Toruz rayonunda baş müstəntiqdir. O vaxtlar. Yadınıza gəlirsə bəlkə əziz Azərbaycan xalqı. Bu evlər söküləndə cinayət işi qaldırdılar ki, bu qeyri-qanunudur, bu kupçalar mən nə bilim, saxtadır və bu işi verdilər Bakı şəhər baş polis idarəsinə və eyni zamanda da qrupun rəhbəri prokurorluqda Vaqif Süleymanov idi. Bu satanlar ayrı, bu kupçalar saxtadır, nədir? Yalan olmasın, milyona yaxın pul verib 24 saat torpaq almışam, necə ləğv olunmasın? Mənim təqsirim. Bu şəxsən, bu da katastrı. Torpağın katastrı planı. Vaqif Süleymanov. Sərəncam verilmiş torpağın sökülməsi barədə sərəncamı siz başladınız mənim tarqalat siləməyə 50 min dollardan başlamağa ki, davay, gəl elə sənkini qoyaq qırağa. Bununla siz demokratik dövlətdən danışırsınız. Məni sarıdan çox çəkçörədən sonra Vaqif Süleymanov. Bizim alverimiz gəldi deyəndə 38.500 dollardan. Dedim, gecəyikən çatdır. Mən gəldim gecəyikən sənin bağın yanında, Novxanıda, sənə 38.500 pulu verdim. Dedim ki, çıx get, səndən işim yoxdur. İndi cəmaat elə bilər ki, mən tək öz pulumdan danışıram, qətiyyən yox. Onlarla elə adamı çağırdım, mən bir 5-6-sını bilirəm. 2-3 kilə darıxma, hamısının adı ilə bu sənətləri mənə gələcək deyəcəm. Qayıtdım, pulun yarısı çatır şəhər prokuroruna, yarısı çatır Bakı şəhər Respublika prokuroruna. Şərəfsiz, alçaq. Necə olur ki, mənim ailəm yoxlayır, bir əftən bundan qabaq, sən akarsa bizdən aldığın pullar bütün gəlib hamısının kursaları ləğv eləmişsən. Bir qeyrət, bir namus, bu qədər pullar vermişik, 10 nəfər yıxsaydı, bəlkə 38.500 məndən aldınsa, həmin o və 10 vətəndaşdan da nə qədər pullar almışsan, onu mən bilirəm. Onlar qorxurlar deməyə, mən çıxıb deyəcəm, hamısının bir-bir icazasını alıb deyəcəm. Bu necə olur, ha? Düdük, Vaqif Süleymanov. Pul almışsan 2015-də ki, hə,
kupçalarımız qayda qanundadır. Akasiya bir həftədən sonra bütün kupçaları ləğvinə sərəncam verirsən. Götün çatmırdı, tutasan. Qoy bunun statusasını deyim. Götün çatmırdı. O vaxt Kərəm Əsənov idi, ona yaxınlaşasan. Torpaq komitəsinin müdürünə yaxınlaşasan. Yaxınlaşasan sonra bir nömrəli bütün kupçalar, bir sayılı inzibatı məhkəmənin sədri Müseyib vardı, onunla verirdi. Bu spoçka idi. Deməli, Bakı şəhər icra hakimiyyətində bir pul çatırdı buna görə. 20 min tək kupçadan gedir söhbət. Torpaq komitəsi 12 min, 18 min arası. Gəldi sonra əmlak komitəsi 20-25 min arası. Obşi bir kupsan almaq üçün 60 bin pul verirdik. Təmiz halal kupsamızı almaq üçün. Nətər olur, deməli zamanı alladırsan, pullar alırsan ki, kupsalar ləğv olmayacaq. Bir həftədir mən yoxlatdırmışam, evdəkilər yoxladıb özlərinə gedib satsınlar, bir ev eşiyi alsınlar. Görürlər ki, kupsalar hamısı ləğv olunur. Sən də öldün deyən ki, arxayın olunun. Oradakilərin sözünü deyə bilmir, mən deyənəm. Pulun yarısı satıcı Karalova, yarısı Bakı şəhər prokuroruna. Mən 5 gün bundan qabaq sənə zəng elədim. İndi 2020-ci-dən danışıram. Fevral ayında. Dedin arxaya nə olub, bir həftəyə pulun çatacaq. Yaxşı, mənim pulum çatacaq. Qalanlarının bəs pulu niyə çatmır? Qaçıb gizləndin. Mən sənin Tovuz rayonun prokuroru Elçini yığdım. Dedim, Elçin, çatdır müstəntiqvə, qoy pulu çatdırsın. Belə haramzadlıq eləməsin. Əlbəttə ki, siz belə işlərlə məşğul olub, birimiz Tovuz rayonunda baş müstəntiq, birimiz də ki, prokurorluğunda, birimiz də ki, Tovuz rayon prokuroru. Əlbəttə ki, Nərimin balanın ölümündə əsl qatilin tapılmasında saxtakarı olacaqdı. Siz elə saxtakarı elə-elə gəlib orada oturmuşsunuz. Yığdım şəhər prokurorunun mavini, mehman. Qayıtdım, mən iclasdayam, bu mənə aidiyyat yoxdur. Necə şəhər prokurorunun mavini, bu sənə aidiyyatı yoxdur, nətər? Biz Bakı şəhər prokurorunda çağırıb, məcbur saxladılar ki, yox, siz qeyri-qanlı kupçalar almışsınız. Əgər qeyri-qanlı kupçalar almışdırsa, Kərəm Əsənovu, Torpaq Komitəsini, bir sayılı inzibati məhkəmənin sədrini, həmin vaxtı Baksovetdən də məktub var idi. Niyə onları tutmurdunuz? Niyə? Mən indi buradan üzümü tuturam. Karalov, Respublika prokuroru sənə, Bakı şəhər prokuroru sənə, əgər mehman kimlərin, mavinivin, əgər Tovuz rayonun prokuroru Elçin kimlərinin gücü çatmırsa, cəmaatı alladıb alınan pullarını geri qaytarmağa, onda Vaqif Süleymanov kimi baş müstəntiq prokuror işçiləri, şərəfsizlər işləyə bilməzlər. O orqandan xarici olunub, bu əməllərinə görə o məsuliyyətə cəlb olunmalıdır. Nə vaxta kimi cəmaatın qanını içəcəksiniz? Bir mənliyiniz olsun da, kişiliyiniz olsun da, mən bir daha deyirəm. Əgər əlbəttə ki, sizin Azərbaycanın prezidenti təkisiz 10 minə yox, 10 minə də satarsınız. Bunu mən Maksud Mahmudov deyirəm və sözümün dalında dururam. Əlbəttə ki, mehman deyər ki, mən telefon da məndə var, danışdım. Sən kimsən? Oktay Əsədovun qızının yoldaşı. Əlbəttə ki, siz ailə sferasında vəzifəyə gəlib oturmuşsunuz. Sizin bu Azərbaycan xalqının dərdinə, şərinə, bir şikayətinə əlac eləməyə vaxtınız ola bilməz. Qaynata spiker olanda əlbəttə ki, zamprokur olmalıdır. Bakı şəhər prokuroru. Onda əgər məni kimi adam, sözünü buradan deyən adamın sözünü qulaq ardına vurursunuzsa, bu sadə xalqlara nə eləmişsiniz siz? Heç nə. Hamı cibizi güdürsünüz. Mən bir daha deyirəm. Respublika prokuroru Karalov Zakir. Əgər Vaqif Süleymanov kimləri prokuror olanında işləsə, mən bu hələm harasıdır. Mən çox şeyləri açıqlayacağım. Çox şeyləri olan oyunları mən faktanla açıqlayacağım. Sağ olun mənim əziz xalqım. Qarşıdan gələn Noruz bayramımızı bir daha təbrik edirəm.